Bizim iqtisadi modelimiz postsovet ölkəsinin tipik modeli kimi liberal iqtisadiyyat deyil, sırf bazar prinsiplərinə uyğunlaşan iqtisadiyyat deyil. Hətta Azərbaycan timsalında biz buna deyərdik dövlət kapitalizmi kimi bir şey. Ötən ilin 50-ci illərindən başlayaraq dövlət inkişaf etmiş ölkələrdə çox böyük güclə sosial rifah məsələlərinə və sosial təminata güc verdi. Bu bütün dünyada baş verdi və hətta o liberal bazar iqtisadiyyatında da böyük bir təşəkkül tapdı. Yəni nəzəri olaraq bu anlaşılandı ki, ümumi çağırışlar fonundan ki, bəşəriyyət qocalır, insanlar qocaldıqca daha çox ehtiyacı olur dövlətə və onun büdcəsinə və bu mənada paralel olaraq sosial təminat da artırsa, insanlara bir minimum ehtiyaclarını ödəmək üçün artıq tələblər qoyulursa və bu artıq bir tələbə çevrilirsə, məntiqi olaraq dövlətin bir fiskal yükü artır. Yəni büdcə daha çox olmalıdır. Sadəcə olaraq işin bir neçə bununla bağlı riskləri var. Risklər ondan ibarətdir ki, əgər siz hökumət olaraq, dövlət olaraq insanları daha çox sosial qayğı ilə əhatə edirsinizsə və bu yönümdə onlara daha çox sosial müavinət verib, sosial yardımları artırıb və beləliklə sosial büdcə xərclərini ilbəil artırırsınızsa, risk var ki, sosiumun bir hissəsi şərti desək işləməyib o əlibaxanlığa öyrəşəcək. İkinci məsələ, bir nəzəri tərəfdən yaxınlaşsaq, iqtisadiyyat üçün bir dəmir uçbucaq deyilən dövlət maliyyəsində belə bir termin var. Qısa məğzi ondan ibarətdir ki, eyni zamanda məhsuldarlığı artırmaq, yəni işə təşviq etmək insanları, onlara müavinəti artırmaq və eyni zamanda dövlətin xərclərini azaltmaq mümkünsüzdür. Bunlardan ya birin, ya ikisini eləmək lazımdır. Üçün bir yerdə eləmək mümkün deyil. Və bununla bağlı bir şey də qeyd edeyim ki, bu o demək deyil ki, praktikada bu birbaşa özünü belə göstərir. Məsələn, Beynəlxalq Əmək Təşkilatı var, Beynəlxalq BMT-nin təşkilatı. Deyir ki, böyük təbii ki, tədqiqatlar əsasında bu fikrə gəlib ki, heç də sosial müavinətlərin, sosial yardımını artırmağı insanların daha çox qazanmaq motivasiyasını öldürmür. Əksəriyyəti doğrudan da istəyir ki, hətta bu fonda belə çox qazansınlar. Bu, belə deyək, çox faciəvi deyil. Yəni, bunlar bir yerdə müəyyən mənada risklərdir və bu riskləri idarə eləyib, prinsip etibarı ilə dövlətin sosiallaşması ilə barışmaq olar. Sadəcə olaraq bu proses fərqli ölkələrdə fərqli gedir. Welfare ölkələri var, Kanada var, Skandinav ölkələri var. Orada iş elə qurulub ki, bütövlükdə bərabərsizlik, sosial bərabərsizlik yüksək deyil deyən motivasiya deyək ki, tam ölmür. İnsanlar hələ də deyək ki, işləyib, yaradıb, pul qazanmaq fonunda o əhval-ruhiyyədə qalırlar və dövlət də o sosiallığını o qədər artırır ki, nə qədər ki mümkündür. İndi qaydırıq Azərbaycana. Azərbaycanda bu bir qədər fərqli gedir. Əslində qalsa bu problem daha çox Azərbaycanın özəlliyindən doğduğu üçün mən bu teoretik ekskursu etdim. Azərbaycanda nədir vəziyyət? Azərbaycanda bir sıra yeni artıq faktorlar var. Azərbaycan postsovet ölkəsidir. Tipik postsovet ölkəsi. Sovetdə yaşayan insanlar bilirlər ki, o dövrün ənənəsi o idi ki, biz hər bir problemimizin həllini dövlətdə axtarırıq. Hökumət bunu eləməlidir, hökumət onu eləməlidir, hökumət bunu niyə etmir? Və təəssüf ki, bu ənənə, bu çağırış, bu əhval-ruhiyyə indi də davam edir. Əvvələn ona görə ki, bu Sovet insanlarının böyük qismi hələ ki, nəinki yaşayır, onlar əsas driverlərdir, təəssüf ki. Cavanlar hələ çox cəlb olunmayıblar bu sosial proseslərə, problemlərə. İkinci də ki, təəssüf ki, bizim ortalıqda olan modelimiz, iqtisadi modelimiz də biraz bu məsələlərə, belə deyək, rəvac verir. Yəni, o ələbaxanlığın artması kimi negativ tendensiya. Nədən ibarətdir? O, ondan ibarətdir ki, bizim iqtisadi modelimiz postsovet ölkəsinin tipik modeli kimi
liberal iqtisadiyyat deyil, sırf bazar prinsiplərinə uyğunlaşan iqtisadiyyat deyil. Hətta Azərbaycan timsalında biz buna deyərdik dövlət kapitalizmi kimi bir şeydir. Dövlət bazar iqtisadiyyatı prinsipləri ilə o fonda iqtisadiyyatı qurur, ancaq bəri başdan deyir ki, mənim cəmiyyətimdə rolum ondan ibarətdir ki, əgər bütün olmasa da əksər problemləri mən özüm həll edirəm. Və təbii ki, bu da bir qədər də artırır, problemləri daha kəskin edir. Ona görə təəccüblü deyil ki, insanlar istənilən əyalətdə və yaxud da ki, tutalım ki, bir qədər mərkəzdən uzaqda bu problemlər fonunda açıq-aydın görək ki, işsizlik problemi, özünü realizə edə bilməmək problemi, liberal prinsiplərinin tam bərqərar olmadığı problemi, qanunun aliliyinin tam təmin olunmamağı problemi və sair bunun kimi negativ fonla üzünü tutur dövlətə. Hökumətdən hər şeyi istəyir. Və bugünkü sosial yardım təbii ki, ona kifayət etmir və hətta o yardıma hansısa bir formada ehtiyacı olmayanlar belə üzünü tuturlar, çünki onun seçim imkanı çox deyil. Beləliklə gəlib çıxır ora ki, problemin kəskinliyi burada daha özünü qabarıq göstərir və çox ciddi bir məsələdir bu. Son zamanlar bu istiqamətdə, sosial problemlərin həlli istiqamətində əsas ixtisaslaşan nazirliyimiz olan Əmək və Əhalinin Sosial Müdafiə Nazirliyi açığın deyək ki, çox böyük işlər görüb. Ən azından son 1-2 ildə bizim indi məlumatımızla o digitallaşma ki gedib, artıq yardım alanların və yaxud da ki, ahılların və yaxud digər həssas qrupların bütün siyahısı, aldıqları müavinət, yəni əvvəlki kimi belə deyək, korrupsiyagen deyil. Bu çox vacib bir məqamdır. Problem ondadır ki, bu problemi həll eləmir. Bu korrupsiyanı biraz azaldır. Faktiki olaraq insanların o seçim imkanları olmadıqdan bu ələbaxanlığı bir qədər də artırırlar. Hər şey üzdə, hər şey görünür, korrupsiya yox, dövlətin imkanı hesab edirlər ki, get-gedə artır və niyə də yox? Və bu fonda təbii ki, problem deyək ki, nazirliyin daha innovativ və digital yanaşması belə problemi həll eləmir, əksinə bir qədər də problemi kəskin edir. Nə etmək olar? Ən azından 2 istiqamət var ki, bunun üzərində fikrimizcə hökumət ciddi işləməlidir ki, indi yox, yaxın gələcəkdə problemi nisbətən səngitsin. Əks halda doğrudan da elə bir marafon gedir ki, sadə hesablamalar göstərir ki, bu yüklə Azərbaycan büdcəsi 5-7 ildən sonra, ən deyək ki, yaxşı halda 8-10 ildən sonra faktiki olaraq bu sosial yükün altından çıxa bilməyəcək. Və yaxud da ki, onu keyfiyyətsiz həyata keçirəcək. Hələ burada bir digər amillər var ki, büdcəni bugün formalaşdıran neft amili özünü necə aparacaq və ümumiyyətlə dövlətin iqtisadi yükü necə olacaq. Nə etməlidir hökumət? Ən azından 2 istiqamətdə ciddi targetləşdirib iş görməlidir hökumət. 1. Bu artıq aydındır ki, bütövlükdə cəmiyyətin, iqtisadiyyatın, sosiumun bütün problemlərini hökumət həll edə bilməyəcək və yaxud həll edəsi deyil. Bu problemlərin böyük hissəsini iqtisadiyyat özü həll eləməlidir. Yəni, normalda iqtisadiyyat problemlərin böyük hissəsini həll eləyir. Büdcə də sosial problemlərin 40%-ni orta hesabla o tərəfə, bu tərəfə 30-40 ətrafında dəyişir. Azərbaycanda bugün bu 40%, yəni həm dövlətin ayırdığı 10 manatdan 4 manatı bax bu sosial müavinətlər və yardımlarda çox böyük bir rəqəmdir. Nəzərə alsaq ki, bu artım tempi artıq müəyyən mənada proqnozlaşdırılıb, onda belə çıxır ki, dövlət hər il yeni imkanlar tapmalıdır ki, bu artan xəttlə davam edən xərclərin öhdəsindən gələ bilsin. Beləliklə, iqtisadiyyat mütləq bu yükün bir hissəsini özü öz üstünə götürməlidir. Dövlətsiz, hökumətsiz nə deməkdir? İqtisadiyyatın özündə bərqərar olmalıdır normal, liberal və özünü realizə etmək prinsiplərinin həyata keçirilməsi. İnsanlar xüsusən əyalətdə imkanları olmalıdır ki, kiçik də olsa biznesləri ilə və yaxud digər məşğulluğu ilə problemini özü həll eləsin. Yəni, məşğulluq bunun bir hissəsini almalıdır dövlətdən, hökumətdən. Bugün biz pandemiya dövründə gördük ki, yardımların tempi necə artdı? Əvvəl planlaşdırılan bir rəqəm idi, sonra 3 dəfə artırıldı və məlum oldu ki, bunlar qeyri-formal, əslində qalsa məşğul olmayan insanlardır. Və bunların həlli iqtisadiyyatın üzərinə düşməlidir.
Bunun üçün hökumət artıq bugün üzdə olan o iqtisadi modeldən və o idarə etmədən tədricən ayrılmalıdır. Daha çox azadlıqlar, daha çox yerlərə imkanlar, daha çox əks mərkəzləşmə və daha çox indi bu Qarabağ müharibəsinin uğurlu nəticəsindən sonra daha böyük imkanlar açılır. Böyük bir münbit deyək ki, şəraitdə bizim kənd təsərrüfatı və turizm və digər imkanlarımız açılır. Bunun özü ilə də bağlı digər problemlər varsa belə əlavə bir imkandır. Yəni bütün bunların fonunda dövlət çalışmalıdır ki, mümkün qədər özünü azad etsin bu problemlərdən. Bu isə bütövlükdə insanal idarə etmə model kimi yeni yanaşma tələb edir. Bu işin bir tərəfi. İkinci bir tərəfi ondan ibarətdir ki, biz indiyə qədər təəssüf ki, bu sosial xərcləri edəndə hökumət olaraq onun nəticəliliyini, nə qədər effektiv olmağını demək olar ki, hesablamamışıq. Məsələn, mən rast gəlməmişəm ki, hər hansı bir monitoring, yaxşı bir qiymətləndirmə göstərsin ki, bugün verilən müavinətlərin nəticəliliyi nədir və yaxud verilmədikdə nə ola bilir? Və bu o deməkdir ki, əksər digər ölkələrdə, xüsusən də kasıb ölkələrdə bu baş verir. O baş verir ki, hökumət öz rolunu yalnız bu xərclərin ekstensiv olaraq artırmağında görür. Və öncə dediyimiz səbəbdən bu da limitsiz deyil. Yəni bir vaxt biz görəcəyik ki, doğrudan da hökumət istəsə belə bunu edə bilmir. Və belə olan halda qayıtmalıyıq əvvələ. Hökumət maraqlanırmı ki, bu və ya digər sosial layihələr, ödəmələr, müavinətlər və bunun kimi onlarla digər alətlər var. Bunlar necə işləyir? Bunların nəticəliliyi nədir? Mən müavinət verirəm 190 manat indi tutalım. Bunun nəticəliliyi axırda nəyə gətirib çıxarır? Doğrudanmı insanlar müəyyən sosial problemlərini həll edib, motivasiyasını saxlayıb iş axtarırlar? Doğrudan da onlar bir qədər də olsa o yoxsulluq problemini həll edirlər, yaxud daha da yoxsullaşırlar. Bunun üçün xoşbəxtlikdən dünyada bu metodlar var. Məşhur, tanınmış metod Azərbaycan dilində təsadüfi sınaqlar metodu, İngilis dilində randomized control trials. Çox məşhur bir metoddur. Sadə məzmunu ondan ibarətdir ki, eksperimental hər sahədə olduğu kimi iqtisadiyyatda da eksperimental iqtisadiyyat kimi bir istiqamətə önəm vermək lazımdır. Xərclədiyiniz pulun doğrudan da nəticəliliyini, effektivliyini görmək istəyirsinizsə, yanında bir kontrol qrupu da yaradın və bir qrupa bunu verin, digəri ilə müqayisədə görün bu nə verdi. Yəni bu bilirsiniz, biologiyada var, nə bilim, təbabətdə, səhiyyədə, hər yerdə var. İqtisadiyyatda da bunu deməli tətbiq eləmək lazımdır və bu tətbiq olunan yaxşı metodlar, bunu təbii ki, xarici qurumlarla, ilk növbədə Dünya Bankı çox bu sahədə böyük işlər görür son zamanlar, yenə kasıb ölkələrdə. Və bu ona gətirib çıxarır ki, hökumət həm də monitor eləyir özünün xərclərini. Nəyi artıq yük kimi etməməlidir. Beləliklə, artıq aydındır ki, bugünkü sosial xərclər tempi çox davam edə bilməz və bunun üçün hökumət mütləq qaydada dediyimiz iki istiqamətdə iqtisadiyyatın özünün məşğulluq və digər deyək ki, bazar prinsipləri vasitəsilə, liberallığın artırılması ilə sosial yükün bir tərəfini özünə çəkməlidir. Hökumət isə indiyə qədər müəyyən mənada ekstensiv halda realizə etdiyi sosial xərcləri, sosial ödəmələri, sosiallaşmanı artıq nəticəliyini yoxlamaq üçün dediyimiz o metodlardan istifadə edib ballast xərclərdən xilas olmalıdır. Əkinçinin yeni videolar haqqında məlumatlı olmaq üçün kanalımıza abunə olmağı və xəbərdarlıq funksiyasını aktivləşdirməyi unutmayın. İmkandan istifadə edərək cari patronlarımıza işlərimizi davam etməyə yardım olduqları üçün dərin təşəkkürümüzü bildiririk. Əkinçinin Patreon icmasının üzvü olaraq siz bizim təşəbbüsə dəstək göstərməklə bərabər hazırladığımız materialları hər kəsdən öncə izləmə imkanı əldə edəcəksiniz.